Mənim adım Kəmalədir. Şəki xanlarından olan Nadir xanın nəslinin ən sonuncusuyam. Gözlədiyimiz qonaqlar gəlib çıxıblar. Şəkiyə xoş gəldiniz. Çamadanınızı götürünmü? Bir tane adam geldi arabaya bindi. Silah zoruyla kaçırdı beni. Sonra da kaza yaptık ya. Sen kimse gıybetini eder. Bizim seninle söhbətimiz baş tutmadı. Rahat yat baba. Şərəfimizi qaytardım. Çox sağ ol, Fuad.